Əziz Azərfrido müəlləsi, sizinlə növbəti görüşümdə rəhmətli anam Gülüşə xanımın anadan olmasının 95 illiyi ilə bağlı söhbət eləmək istəyirəm. Anam 1929-cu ildə Xınna mahalında Məstər ağanın ailəsində dünyaya göz açmışdır. Bu bahar günündə 22 martda doğrusu baş verən hadisələr elə bir-birini ardıcıl əvəz elədi ki, Azərfridium ailəsində sağ olsun qurban qardaş mənə çıxışlarım üçün şərait yaratdı. O çıxışları elədim. Bahar bayramının girməsi ilə əlaqədar çıxış elədim. Orada bahara aid il şairlərimizin aşıqların, görkəmli şairlərimizin şeylərindən oxudum. Eyni zamanda baharın nubarı olan, baharın müjdəçisi olan Bənövşə şeirini də oxudum. Bu da bütün Azərfridium ailəsini bizim sevimli çiçəyimiz, gülümüz olan Bənövşənin asması münasibəti ilə də ürəkdən təbrik edirəm. Yəni onlara Bənövşə ətirli, gözəl, təravətli, hərarətli bahar arzulayıram. Deyirəm ki, mən həmişə ən çox yaradıcılığımın coşub daşan çağlarını demək olar ki, həm baharda, həm də payız fəslində daha çox şeylər yazıram. Və elə keçən baharla bağlı apardığım verilişdə də Bənövşə şeirimi oxudum. Hayalı, təyalı Bənövşəmizin ömrü az olduğuna görə onu hətta qınadım və onu sevimli nərgizinə bənzətdim. Bu gün anamın anadan olmasının 95 illiyi ilə bağlı olan şeirimdə də yenə anama həsr etdiyim bir şeydə deyirəm ki, dünyada bir dünyam anam Bənövşə birinci qoxlardı Nərgiz Bənövşə. Bizim yerlərdə də həmişə cümlə Oğuz türklərinin məskunlaşdığı yerlərdə həmişə Bənövşəni çox əziz deyiblər. Əziz qurbanımız da deyir ki, Bənövşə qız eylər qız Bənövşəni, heç yerdə görmədim düz Bənövşəni, boynu kiçik olmağını qınayır. Mən özüm də deyirəm ki, özümə çox sevdiyim Bənövşəyə bənzəmə, o yazığın bircə günlük ömrü var. Bir də könlüm sətirləri qəmlə bəzəmə, möhkəm olur fikri sağlam adamlar. Əzizlərim, sizə bu bahar günlərində anamın keçən ömrü haqqında bir qədər məlumat vermək istəyirəm. Anam əsilzadə nəslində dünyaya gəlsə də çox əzəblı, çox məşəqqətli ömür keçirmişdir. Anam demək olar ki, atasını xatırlamırdı. İki qardaş, iki bacı idilər. Anam demək olar ki, anamın böyük bacısı Səlmi xanım 23-cü ildə anadan olmuşdu. Sonra qardaşı Daşan ağa 25-ci ildə anadan olmuşdu. Anam 29-cu il idi. Və son beşikləri məsum dayımca 32-ci il idi. Demək olar ki, bu anamın böyük bacısı 18 yaşında rəhmətə getmişdi. Anası 39 yaşında rəhmətə getmişdi. Atası əvvəldən axıratan Sovet quruluşuna qarşı döyüşmüşdü. Sonuncu Şəmkir döyüşündə tutularaq Şuşa qalasına salınmışdı. Bu Şuşa qalasından qaçmağa müvəffəq olmuşdu. Oradan demək olar aracı keçərək Həkəri çayını aracı keçərək demək olar ki Güney Azərbaycanda olmuşdu. Bunu uzun müddət daha doğrusu 56-cı ildə anamın əmsi oğlu ana-baba Məstər ağa ilə birlikdə həbs olunan Səməd ağa sürgündən qaydandan sonra demişdi ki, bəs məni ömürlük sürgünə göndərdilər. Amma Məhsər ağa döyüşlərdə ölmədi. O da mənimlə bir yerdə idi. Amma biz hamımız məhəttəl qaldıq. O Şuşa qalasının kimi hündür bir qaladan necə qaçaraq gecə saat
3 ile 4 arasında kaçtı ve demek onlar ki hara gittiğini biz sonra bilmedi ama deyir sonra deyir seher açılmaya yakın geldiler. Məhzər yerində görmədilər. Onun dalından bütün atriyat tərpəndi və onlara çayını keçdiyini, onun dalından iç saldı, güllərin tədəydiyini, onun qamışlıqda yox olduğunu, hara getdiyini sonra bilmədik. Və nəhayət 64-cü ildə bizim kəndimizdə şərqşünas alim, məşhur nizamşünas Rüstəm Əliyev gəlmişdi. Onunla babam Ərdəbil şəhərində görüşür, onu evinə qonaq aparır və başına gələn hadisələri ona danışır. Ərdəbildə ikinci dəfə ailə qurduğunu, iki oğlu, bir qızı olduğunu söylüyür və o həm bizə gəlmişdi, həm Məsum Dağımgilə gəlmişdi, həm Səməd Ağılgilə gəlmişdi. Əhvalatları danışıb, sonra növbəti görüşündə onu demək olar ki, Nəsər babama söyləmişdi. Anamla atam 54-cü ildə ailə qurmuşdular. Demək olar ki, anamın bacısını, anasını itirəndən sonra qardaşı Daşan da müharibədə itirmişdi. Cavan rəhmətə getmişdi. Demək olar ki, heç 18 yaşı yox idi. Onu müharibəyə aparmışdılar. Və o müharibədə, müharibəyə gedəndən bir qədər sonra həlak olmuşdu. Daha sonraki taliyindən bir məlumatları olmamışdı. Məsum dayım isə hələ 9-10 yaşındakən kolxoz yerindən 5-10 kartof götürməyin üstündə ən əvvəl uşaq lageri düşərgəsinə göndərmişlər, həbs eləyib. Oradan da Volqadon kanalına göndərmişlər. Orada uzun müddət həbsdə qalandan sonra sağ-salamat qayıtmışdı. Məsum dayım ilə birlikdə demək həbs olunanlardan 4 nəfər ölmüşdü. Onlardan qaydan olmamışdı, ancaq daim çaxtalamat qayıtmışdı. Anam daimin da toyunu eləmişdi. Anam demək olar ki, daim həbsdə olduğu bütün müddətdə ən əvvəl onu Gədəbəydə bir müddətdə saxladıqdan sonra Gəncədə saxlayıblar. Ondan sonra isə Rusiya ərazisinə apardılar. Anam həmişə daimlə əlaqə saxlayıb. Tək yetim qız olsa da eyni zamanda anamın digər qohumları atasının adı təhlükəli Sovet quruluşunda ad çağırdığından anama yaxın gələ bilmirdi. Və bütün bunlara baxmayaraq anamla atamın çox dərin məhəbbəti var idi. Anam doğrusu doğrudan da qənirsiz gözəl idi, rəhmətli. Atam hərdən zarafatla deyərdi ki, əbala siz biləsiniz ki, bizim anamla Leyli Məcnundan da üstün məhəbbətimiz olub. Anam əlbəttə atamın bu sözünə qarşı imtina eləyərdi, qızarsa da atam deyirdi, yaxşı, onda ay Gülövşə xanım, niyə sən də ham kimi işə ya bir işə gedəndə bizim evimizin altınla yolla getmirdin, başqa yerlə gedirdin, anam yenə də həyalanırdı. Məsələn, belə zarafatlar çox olurdu. Həqiqətən mən hər iki ülvi məhəbbətin şahid övladıyam və anam məni intihasız məhəbbətlə sevərdi. Anamın ən çox sevdiyi ir şahidlərindən o xəstə Qasımın şeylərini həssiz sevərdi. Hərdən onları həzin səslə cümcümə eləyərdi. Onun dünya şeirini gəl bir səndən xəbər alım Süleymandan qalan dünya. Əzəlində gül təyatı, vaxırında solan dünya. De görüm nəyə talıbsan, dərsini kimdən alıbsan, neçə min yol boşalıbsan, neçə min yol dolan dünya. Xəstə qasım qalıb naçar, bu sirri bəs kimlər açar. Gələn qonar, qonan uçar, hey salırsan talan dünya. Gəraylısını deməyə, eyni zamanda xəstə qasımın eylər eylər qoşmasını da anam hərdən həyatın çətinlikləri ilə üz-üzə gələndə çox həzin bir səslə söyləyərdi ki, Ulu Yaradanın tut ətəyindən bil sənə imdadı o leylər eylər, zərrəcə üstündə olsa nəzəri, yerdən daş götürsən lələylər eylər, böhtan demə böhtan tutar adamı, qul eylər bazarda satar adamı, cəhənnəm odundan bitar adamı, yoxsulluq yandırar küləylər eylər,
Akıl adam demez her gördüğünü, daldalar düşmenden vay derdini, görmezsen naçatın pay verdiğini, bilse de töhmetim bul eyler eyler, xəstə qatın sözün desin bu başdan, payınma qohumdan yaddan qardaşdan, özün əmək çəksən su çıxardaşdan, ərdər dağları yol eyler eyler. Anama demək olar ki, çoxlu şeylər yazmışam. Bütün o şeylərdə və əslimiz nəslimiz epopeyamda anamın keçirdiyi çox sıxıntılı, çox ədviyyətli ömrü olduğu kimi qələmə almışam, ətraflı şəhr eləmişəm. Burada mənim atalı, analı dünyam kitabımdır. Həmin bu kitabım da atamın, anamın üzdə şəkilidir. Və içəridə də çoxlu şəkillər, hissələr var. Sağ olsun qurban qardaşı, yayda 66 yaşımın tamamında həmin şəkillərdən bir neçəsini Azərfriyedum ailəsinin üzvlərinin diqqətinə çatdırmışam. Orada eyni zamanda Güney Azərbaycandan olan sevimli dostum Cavad Heyyətlə olan şəkillərim də vardı. Cavad Heyyətlə eyni zamanda qızım Gülöşənin də şəkli vardı. Buradan da bilirsiniz, görürsünüz ki mən anamın adını kızıma koymuşam. Deyirəm ki, anamın adını vermişəm sənə. Anam tək əzizsən, gülüşəm mənə. Əfsus anam səni görə bilmədi. Yox, anam yaşayır, anam ölmədi. Sən onun ömrünün mabədi oldun. Bu dünya durduqca əbədi oldun. Eyni zamanda onu da deyim ki, babam Hümbət babamın adını da oğlum Hümbətə qoymuşam və onu da qoş şeirimdə belə ifadə eləmişəm ki, bəxtin üzə gülsün, ömrüşən yaşa, ilk övlad sevincim ah Hümbət balam, həyatda hər zaman döyüşkən yaşa, səmimi xeyr, xassaf niyyət balam, gəlmişsən sirlərlə dolu dünyaya, babalar yaşayan ulu dünyaya, bir çəkək yaxşılıq yolu dünyaya, təhlikdən çəkməyək əziyyət balam. Şöhrətə suyub olma kölə qul, kişilik önündə nə sərvət nə qul. Sən atam İsmail, babam Hümbət ol, götürmə kimdənsə bir minnət balam. Doğrudan da istər qızım Gülöşə, istərsə oğlum Hümbət, bir-birlərinə həsrət çox oxşuyurlar. Hər kisi də birlikdə anama çox oxşuyurlar. Allah onların bəxtini xoşbəxt eləsin, gözəl eləsin. Anam çox əzablı, çox məşəqqətli bir ömür sürdü və bu fani dünyada 74 il ömür yaşadı. Anamın 5 qızı, 1 oğlu oldu. Anam indi istəməsin məni, həmişə məni istəyib, həmişə ruhu məndən ötürü doğrudan da əziz Azərfriyedum ailəsi. O dünya, bu dünya söhbəti yoxdur. Nizaminin bu beytini hədsiz sevirəm deyir. Hərçənd dünyada ölmək gerçəkdir. Ölmək, ölmək deyil, yer dəyişməkdir. İndi anam fani dünyadan köçdüyündən 21 il keçir. Bu 21 ilin bir anında da mən anamla, anamın ruhu məndən ayrı olmayıb. Mənim keçikim olub. Həmçə onunla danışıram. Həyatda bir çətinə düşəndə, bir nanikör, naziz, naxələt insan görəndə demək olar ki, üç şikayətimi, ürəyimdəki gili güzarımı anamla danışaraq, anamın ruhumla danışaraq anama bildirirəm. Və demək, əslində mən bu fikir deyəm ki, anam mənim yaradana insan həmçə ancaq kömək məqsədindən yalvarır, ətəyindən yapışır, deyir, ey böyük yaradan imdadıma çat, o gözə görünməz haqqında. Amma anam mənim həmişə gözümə görünəndir. Həmişə, hətta indi ən yaxın, ən əziz adamlarım, anamın övladları belə, nəsə mənə bir soyuqluq eləyəndə mən
anamın ruhundan danışıram və yaxud bədəndən danışa bilməyəndə də anam mənim yuxuma girir. Bədən əlində ağac məni həyatda incidənləri təmbih eləyir. Mənim əzizlərim, mən anam necə ki sağ idi və tələbəli illərindən tutmuş Bakıda yaşasam da, şiir sənət oduna alışıb yansam da, deyirəm, vətən millət deyib canı qovurdum, ömrü kül eləyib göyə sovurdum. Əlbəttə, şairi olmasıydı, mənim sənətim həkimli olsaydı, mən olduqca sakit və firavan bir ömür yaşayardım. Açıq deyim. Çünki mən şeirə verdiyim gücü, vaxtı, fikri mütaliyəni təbabətə verseydim. Təbabət hər tərəfli və olduqca dolğun sənətdir. Atam ancaq mənim həkim olmağımı istəyərdi və atam mənə deyərdi ki, oğlum, sən yaxşı həkim olsan, həm də çox yaxşı dolanacaqsan. İnsanlara şeir həyatının hər anında lazım olmur. Ayanda, sayanda lazım olur. Amma can ki, boğaza dirənəndə insan həkimin qarşısında dik çökür. Mənsə atamın sözündə müəyyən həqiqət haqq görsəm də, indi də bu fikirdəyəm ki, mən fitrətən şair yaranmışam. Və böyük şairlərimiz də dönə-dönə etiraf edirlər ki, şairəm, əgər Allahın şair yaratdığı insanlar şair olduğuna peşman olmazdı. Çünki onda onlar Allahın hökmünü pozmuş olurlar. Şairə Allah ən birinci anasına görə şairliyi verir. Mən şeirimdə deyirəm, şair kimdir? Anasının mənası. Şairlik anıya görə verilir və hər adama verilmir. Doğrudur, şair olmaq sevdasına bəlkə də yüz minlərlə insanlar tutulur. Müəyyən qabiliyyəti olan insanlar da orta səviyyədə şeirlər yazırlar. Amma şeirin içinə bir ilahi nur qarışmasa, fitrətən, təb, qeybdən gələn səhv zada olmasa, ona şeiriyyət gözləmək, o poeziya zirvəsinə çata bilən və əbədi qalan əsrarəngizliyi ilə könüllərə yatan söz incisi ola bilməz. Mən deyirəm, siz ey mənim sevdiklərim, siz ey məni sevənlər, qeyrətli ana bacılar, igidərlər, ərənlər, sizlərsiniz qəlbimin atəşi, odu, alovu, sizlərsiz ilham köhlənim gəmirməz cilovu. Əgər mənim şeirlərim, əgər mənim sözlərim könüllərə yatmışsa mənim yazmağımın nə mənası var? Deməli, mən ömrümü körüyürəm, mənim əzizlərim. Mən anam haqqında olduqca anamın ruhuna da, ömrünə də və əbədiyyətdə behişdə olmasına aid də çoxlu-çoxlu şeirlər həsr eləmişəm. Mən anama görə taleyimə, mənim anam olduğuna görə, öz taleyimin xoşbəxt olduğuna görə o böyük yaradana hədsiz minnətdaram. İndi isə əlbəttə bu görüşdə mən yalnız anama olan şeylərimdən yox, hərdən bir atama da yazdığım şeylərdən yenə oxuyacağım. Amma həqiqət budur ki, bizim müqəddəs kitabımız Qur'an-ı Kerimdə analara həsr olunan Nisə surəsi var. Səhv eləmirəmsə 4-cü surəmizdir. Və bu surənin özü qadınlara həsr olunsa da, yenə orada böyük yaradanla atanın mərtəbəsinin daha uca, daha üstün olduğu göstərilir. Axı, hər birimizə bəllidir ki, ailənin dolanmasında, övladın yaranmasında atanın müstəsnə xidməti var. Ata da, ana da əlbəttə övladı uğrunda canından
çeşmeye hazır olurlar. Düzdür, o övladın dünyaya gelmesi müəyyən bir hissin, duyğunun nəticəsi olsa da, ama bu neslin davamında, cəmiyyətin formalaşmasında atanın müstəsna xidməti var. Mən onu bunları nəzərə alaraq, indi anamın 95 illiyi, atanın 95 yaşı artıq 10 gün bundan qabaq, Mart ayının 12-sində oldu. O hafta bir qədər danışdım. Əlbəttə Allah ömrümə dəyməsə, ömür versə, indi bu gündə anamın 95 ilinin tamamilə əlaqədar olan sözümü danışıram. Əlbəttə il ərzində məni dünyaya bəxş etdiklərinə görə atama və anama sonsuz ehtiramımı yeri gəldisə onları anmaqla ərcək yeni şeylər yazaramsa, yeni söz söyləyərəmsə, yeni fikir deyərəmsə onları da sevimli Azər Fridun ailəsinin diqqətinə çatdırarım. İndi isə mən bu verilişdə yenə də hələ anam haqqında şeyləri oxumamışdan qabaq atama yazdığım demək olar ki Ay Dədə şeirini oxumaq istəyirəm. Ay Dədə şeiri də zamanənin ağırlığı. Yəni ki, atamsız dünyada mən ata qayğısından əhatələnmişəm. Atam həmişə mənə deyərdi, oğlum, olduqca çox mütaliə elə, çox dərindən oxu, çox dərindən öyrən, oxuduqlarını öyrən, tibb elmi sonsuz bir ümmandır. Çalış ondan nələrisə götürə biləsən. Ona görə də elmin bünövrəsini, fundamentini daha dərindən qoymalısan ki, o zəngin xəzinəyə girəndə oradan yararlana biləsən. Amma indi mən düzdür, cismani xəstəlikləri tibbin üstünü beşlə girib beşlə qutarsam da, əgər ədəbiyyata da həsr elədiyim ömürdəki mütaliəni tibb elminə cəmləsiydim, söz yox ki, daha böyük işlər görə bilərdim. İndi mənəvi cəmiyyətin azlığının indi bu dəqiqə hal-hazırda cəmiyyətdə gedən deqradasiyalar, cəmiyyətdə gedən sosial fəlakətlər, cəmiyyətdəki olan haqsızlıqları nəzərə alaraq atama belə bir şey yazmışam. Deyirəm, bu ölkədə hər zülmə dözmüşəm. Bir özgədir hekayətim ay dədə. Əllərimi yer üzündən üzmüşəm. Allahadır şikayətim ay dədə. Talançılar talamaqdan doymayır. Nə qələtdir tutduqları duymayır. Bir tikəsə millət də qıymayır. Dözülməzdir fəlakətim, ay dədə. Olmaz bunca hilə kələk fitnə feyil. O qazancı yel aparar ya da sel. Rəzalətə sinə gərmir daha el. Hanı sunmaz dəyanətim, ay dədə. Yaşamazdım bir kimsəyə qul kimi. Döşənməzdim ayaqlara çul kimi, mən həyadan qızarardım pul kimi, getdi abrım ləyaqətim ay dədə, qul balalar qəpik tapıb pallanır, bu minikdən o miniyə tullanır, səhər naxra axşam axra yollanır, yetişibdi nəhayətim ay dədə, belə olmaz hayəsinə vartazar, ev deyirəm göstərirlər dar məzar, iş güc üçün niyə çəkim ahudar, İş gücümdür səfalətim, ay dədə. Bu vətənə can qıyana qıyırlar. Düz deyəni mən tək düzdə qoyurlar. Şişə çəkib yanar közdə qoyurlar. Kül olmaq mı səadətim, ay dədə. İndi mən məzidərim. Bu atamın dünyadan köçəndən sonraki dövrdə yazdığım şeirdir. Hələ mən 1978-ci ildə yazdığım Atam gəldi, atam getdi şeirimdə kənddən atamın gəldiyini və bir gecə başımızda qalıb bizimlə gözəl bir gecə dar daxmada şirin-şirin söhbət edərək dörd balasını başına yığıb həmin o dövrdə ki, haqsızlığı ömrümün 21 yaşında belə qələm almışam.
Atam geldi uzak yolu. Sur soğuk attı, eli dolu, könlü dolu. Kendimizde körpelenmiş, başımızda tepelenmiş. Dört baladan olsun halı. Atam geldi getirdi eyninde. Dördüler belki paltarı. Atam geldi getirdi reyinde. Ata həsrəti, ata intizarı. Atam geldi bu gelişten, duydum neler, duydum neler. Bunu yazsam çatan değil, qələm dəftər. Bu gelişten mən oxudum, ağıl sərbət, zəhmət sərbət. Bu gelişten mən oxudum, harınlara sonsuz nifrət. Çox şükür ki, atam mənim xəsis deyil, xəbis deyil. Miftəxorlar məclisinə doğma deyil, əzi deyil. Atam geldi bircə gecə qala bildi. Bunu bizim yem Bakıda, qəhqəhəli şəm Bakıda. Bir dörd daxma, bir dar daxma, bir də dördcə bara bildi. Atam geldi amma bilmirəm niyə, nədən. Sizdən nə danım, nə gizlədim mən. Qabarlı əllər dişən, adam deyə haray çəkən. Üzü bərbəzəhli, şütər təzəhli. Saraylara söymədi getdi. Nə yaxşı ki o alçaqların qapısını döymədi dedi. Yaxşı, mənim əzizlərim. Atam onda elə gəlib gedərdisə. Bəs indi necə gəlib gedər? Onun bircə oğlu ömrünü şöyrə sənətə ən mənəvi duyğuların zənginliyinə həsr eləyən qalın-qalın kitabları çıxardan olsa daha da könüllərdə işıq yandıran oğlu Fəcal yenə dardaxmada qalır. Deyirəm, dörd divarı çat dardaxması var. Nisiyə dəftərindən şur loxması var. Qudurğan görəndə darıxması var. Şairi heç sayan olmur dünyada, şairə heç sayan olmur dünyada. Varlığı xoş ümid təsəllidirsə, bir anı zamanın yüzülidirsə, Nizami Nəsimi Füzulidirsə, şairi heç sayan olmur dünyada. Şairə heç əyən olmur dünyada. Qəlbi dan yerinin şehi olsa da, könlü dağ döşünün mehi olsa da, dünyada əbədi sözü qalsa da, şairə heç əyən olmur dünyada. Şairə heç əyən olmur dünyada. Şairin topu yox, topxanası yox, almaz, qızıl dolu bir binası yox, cənnət behiştədir, ata anası yox, şairi heç sayan olmur dünyada, şairi heç sayan olmur dünyada. Ha, budur bax, indi atam gəlib, indi də oğlunu dardaxmada görüb getsə nə deyərdi. Atam çox demokrat fikirli adam idi. Elə ona görə də atam hər şey bərindən başa düşərək deyirdi ki, ey əziz oğlum, həkimliyi daha dərindən öyrən. Həkimlik elə sənətdir ki, həkimlik elə sənətdir ki, həkimin, sən onu bildinən ki, ən qüdrətli həkimin qarşısında ən əzacil hökümdar da dik çökər. Hətta onun əyək bastığı torpağı yəliyər, aman da qoyma mən ölməyə. Amma ən qüdrətli şairi Nəsimi kimi soyarlar. Şührə verdi kimi yandırarlar. Qədrini bilməzlər oğul balam. Gör atam nə müdrikiymiş. İndi mən atamın, anamın getdiyinə və uşaqlıyım. Mənə gətirdiyi nəşəli, şirin, əzablı zülmü görmədim müxəmməsimdə belə demişəm. Nənəm getdi, babam getdi, gördü kəndim ilk qəmimi. Anam köçdü, atam köçdü, pişdilər ömür dəmimi. Lərcə gəldi mütrəndə, Məhəmməd dək mərdəmimi. Tələk aldı əldən, özü qəsnən könül həmdəmimi. Mən tələkdən bu yanları çox da zəngin görmədim. Mən Allaha hey yalvardım, tələk vurdu, söz çatmadı. Mənim yatmış bəxtimi o, insaf edib uyatmadı. Al günəşə dönən təbim batmadı ki, heç batmadı. Körpə uşaq, avam qoza,
Məni kimlər aldatmadı? Söz mənadan ayrı düşdü. Sözün ahəngin görmədin. Bu dünyaya göz açandan nələr nələr görmüşəm mən. Bu dünyadan nə söyləyim, onu mələr görmüşəm mən. Soyuyanda can cəsədim, kimlər bələr görmüşəm mən. Pəryadımı dünya tutmaz, ərşi dələr görmüşəm mən. Yağmalanan vətənimsə, milli cəngin görmədim. Buna kişi dünyanı gəl, min çək çevir, min də ara. Allahı pul olanlarla, Allahlı ilə dostluq xara. Dostlar məni yoxsul görüb, qaçışdılar uzaqlara. Qınamıram mən dostları, kaş ki gəlməsin qınaqlara. Bircək ol bir dostumun təmənnası cəngin görmədim. Bəyəklər, mən bir söz dedim. Dedim, mən anamın ruhunla tez-tez danışıram və anamın ruhuna öz giley və şikayətlərimi eləyirəm. Bu şikayətləri mən eləməsəm, mənim bağrım çatlayar. Mən əlbəttə şahidiyim mükafatı olaraq, can ağrıları və filanlar başqa yerdə qalsın. Eyni zamanda çox dostlar da itirmişəm. Mən onları öz şahidi saflığımla olduqca sidqrəkdən əziz dostlarım bilmişəm. Amma o dostların çoxları şəriyi anlamaqdan məhrum olduqlarına görə hələ ölməmiş məni itiriblər. Yəni, özləri də ölməmiş məni itiriblər. Mən də ölməmiş məni itiriblər. Bu çox ağır fəlakətdir. Allah İmam Əliyə qəni-qəni rəhmət eləsin. O belə deyir. Dost itirmək ağır dərddir. Ən ağır dost çirkisi isə dostun sağ ola onu itirəsən. Mənim əzizlərim, bilin, el üçün yananlar, müdriklər, mütəfəkkirlər üçün belə şey adidir. Müqəddəs kitab İncildə də bu haqda belə deyilir, müdriklər dar qapıdan keçir. Bəli, anlamaq lazımdır. Və elə İncildə də bu ayə çox gözəldir ki, iman əməlsiz faydasızdır. Dini kitabları dərindən oxuyun, mənim əzizlərim. Allah qoysa mən, Ramazan ayının yarısı artıq çatır. Mən gələcək görüşlərimdə mən sizə ancaq Ramazanın ən gözəl və faydalı və ən incə, ən rufani xüsusiyyətləri haqqında olan söhbətlərimdə danışacağım. 60 yaşı aşırmışam, demə ömrüm boşa gedir. Ömr addı bir səlnamən, tam yazılıb, başa yetir. Dostum Allah, düşman sayı milyardları çoxdan ötüb, mən dünyaya gələn gündən gəlməmişdəyi ömrüm bitib. Mənə qarşı bir düşmənin topun tüfəngin görmədim. Bu dəqiqə budurğan itlər atoma doğru dartışırlar, atom bombasını işə salmaq üçün. Mən ki göylər övladıyam, yerdə yerim yoxdur mənim. Göylər ilə əlləşirəm, axtardığım haqdır mənim. Öyündüyüm şairliyim, Allah verən vaxtdır mənim. Şairlikdə şahlıq taxtım, bir əl çatmaz. Taxtı mənim, mən təvcə taxta çıxan. Şair zirəngin görmədim. Demən yenə yetim şair, yetim kimi boynum vurdu. Ulduzları ötüb keçdim, bir önümdə Allah durdu. Məni vurmaq istəyəni məndən qabaq Allah vurdu. Neçə dəfələrlə görmüşəm. Ən əsasını da görmək istəyirəm. Allah Allah. Dünya girlər, nə alaçı, nə cırxırdı, onlar istək cəvərdilər, boğulmuş rəngin görmədim, haqqı hesabı bilməyənə kəsilmişəm, haqdan gənin, dil açandan riyazidir, təfəkkürüm, zəkam mənim, sədəfsüz ki, təbabətdə işləmədi, duham mənim, yüz minlərlə şəfasıza yetişmədi şəfam mənim. Qəssabların, cəllatların çıxardan əngin görmədim. Zabur, Tevrat, İncil, Quran, hamısı mənəm söyləyirəm. Mən onları cümlə-cümlə açır təfsir eyləyirəm. Təzailəm, təzlim ilə bu dünyanı neyləyirəm.
O dünyadan bu dünyanın başına kül eləyirəm. Gözəlliyə məftun oldum. Gözəl, qəşəngin görmədim. Əzizlərim, burada 4 kitabın adını çəkdim, birini çəkə bilmirəm. Bunu bilin. O da İbrahim Peyğəmbərə nazil olan kitabdır. Ən mükəmməl kitab. Onu Yəcüc-Məcüc tayfası yandırdı. Nə gizlətdi. O kitab var. Onu tapmaq, üzə çıxartmaq lazımdır. Bəşəriyyətin ixlası o kitabdadır. Böyük Nizami İskəndərnamə əsərində deyir ki, İbrahimə nazil olan kitab elə bir kitabdır ki, onun müşkəmbər ətri yer kürəsinə yayılır. Və bu bənövşəni mən ona görə sevirəm ki, həmin o müşkəmbər ətri bu bənövşədə də var. Onu duymaq beyninizin zəkasının kilidini, düyününü onun vasitəsilə açmaq bəşəriyyəti düşdüyü bəladan xilas etmək lazımdır. Bəli, o çürküblə örtülə bilməz və onu tarix gizlədə bilməz. Onu üzə çıxartmaq, bəşəriyyəti bu bəladan xilas eləmək lazımdır. Əzizlərim, İbrahim Peyğəmbər o peyğəmbərdir ki, onun üstündə dağ boyda odun qalıyıblar. O yanmayıb, heç tərrəmiyib də. Bu bir həqiqətdir, bu hamı tərəfindən qəbul olunmuşdur. İbrahim Peyğəmbər o peyğəmbərdir ki, o 72 milləti bir millət elədi. Türk Hacərin oğlu olan İbrahim Peyğəmbər. Demədi ki, mənə qadağan elədi ki, mənə İbrahim milləti, mənə hörmət, ehtiram əlaməti olaraq bəşəriyyətə İbrahim milləti, İbrahim filan demə. Olmaz dedi, olmaz. Bəşəriyyət bir millət, bir hümmətdir. Doğrudur, hümmətlik oğlu İsmail Peyğəmbərin dövründə oldu. Atasının 72 milləti bir millət eləyən İsmail özü də həmin o bir milləti də bir irəyə gətirdi. İndi görürsünüzmü, bizdə nə qədər nifaqlar, nə qədər dağdırıcı fikirlər, atı ilə oğlun fikri, anı ilə qızın fikri, ay Hazarat bir zamana gəlibdi, ala qarqaşıq tərlanı bəyənməz, oğullar atanı, qızlar ananı, gəlinlər də qaynananı bəyənməz, deyən bir zaman hələ 300-400 il bundan qabaq idi, indi nədir? Az qalırlar, indi şallığa qamça çəkib, tansval soynayalar atı ilə oğul, gəlin, qız, ana, bala, elə ara qarışıb ki, Allah göstərməsin, bunun axırında da dünya görürsünüz nələrlə, qanlar, qadalarla gedir. Mən həlbəttə əziz anamın 95 yaşının tamam olduğu gündə dünya hadisələrinə nəzər sala bilmərəm. Üzü boya, ilahi boyalı anam, üzü həyalı anamı mənim xəyalımda dünyanın ən nurani mələyidir, ən gözəl insanıdır. Allah onun yerini cənnət-i behiştə eləsin. Allah onun ahirətini gözəl versin. İndi isə mən anama yazdığım ana gücü şeirini oxumaq istəyirəm. Mənim əzizlərim, məni dünyaya bəxş edən şair anamdır. Mən ona hədsiz minnətdaram. Və indi anama aid şeirlər deyəcəm. Hər cəhə vaxt çatdıra bilsəm, atama bir şeir də oxuya bilərəm. Deyirəm ki, mən anam neçə ki Bakıda olduğum müddətlərdə anam mənim dəfələrlə uşaq vaxtdan zəif bədənim olduğuna görə anam məni həmişə xalq təbabəti ilə atam məni Bakıya gətirib, kəndicə gətirib, orada malcələr eləyib, ağır vəziyyətdə kəndə qaytaranda atam məni xalq təbabəti ilə sağaldıb. Bir neçə dəfə orta məktəb illərində həyatım ölümlə üzləşəndə də anam məni xilas eləyib. Sonraki illərdə də xilas eləyib. Mən indi də bəzən səhətimdə mən dəşlər olurkən də ata yurduna, bacıların yanına gedirəm. Amma ana nəvazişini heç kimdə, heç arda görə bilmirəm mənim əzizlərim. Anam məni o dünyaya gedəndə dartıb qaytarıb gətirib dünyaya. Nəsə, ona görə anama mən ana gücü şeirini demişəm və əvvəllər də demişəm ki, hər ayda bir dəfə mən qaçıb anamın yanına gedib anamı görüb, 3 gün qala bilib qadif gəlmişəm. Yenə oxumağımda, təhsilimdə, həyatımı davam etdirmişəm. Şeirimdə, şeiriyyətimdə, həkimliyimdə olmuşam. Deyirəm, mənsiz çox mu darıxırsan? Çox mu çaşır, karıxırsan? Ey əvəzsiz dünyam mənim, anam mənim, anam mənim.
Bu şəhərdə kəndçi balan, dəyişə də düzəməlli. Ürəyimdə bircə sənin yerin bəlli. Bir də ata vüqarımdır son təsəlli. Bacılarım bu yuvadan o yuvaya köçən oldu. Bir oğlumuz o da belə şirin candan keçən oldu. Fikri zikri söz kəsməkdə, son mənzilə tələsməkdə. Zülmət donlu gecələrdən qovuşduqca gündüzümə. Açılmayan qapılar da açıldıqca gül üzümə. Nədir səbəb, kimdir kömək düşündükcə öz-özümə. Anam gəlir xəyalıma, anam gəlir göz önünə. Ana sənsiz nələr çəkib bu şəhərdə başım mənim. Vallah billah seçilməyib yazım mənim, qışım mənim. Gedələri şişələnən görə-görə kirmişəm. Kişiləri köşələnən görə-görə ərmişəm. Sinəm üstən çalın çarpaz dağ çəkibdir qəm atarı. Nazlı-nazlı katibələr şəm kiribdir mənə sarı. İnan mən tək tartılmayıb heç ölüm gül xəstə ana. Gəlib daş tək uzanmışam pambıq döşək üstə ana. Təqət yenə yaşamışam. Halal südün gücüm olub. Tükənməyib süz söhbətim boşaldıqca sinəm dolu. Ağır xəstə olduğum vaxt həkimlərin baş bulayıb. Əziz şəfqət bacıları heyf deyə pıçıldayıb. O anımda bircə səni düşünmüşəm, əziz anam. Nə dərmana bel bağlayan, nə həkimə yalvaranam. Əzrail də sağ solumda hey vurnuqdu. Gəh beynimə qan sıçratdı, gəh qəlbimi tutub çıxdı. Kəsənmədi kələyimi. Səni görüb qorxdu, qaçdı, baxışların ildırımdan vahiməli işıq saçdı. Gəldim kəndə, yaman gündə. Yadımdıydı, qapqarıydı gür saçların ana onda. Gözlərimin önündəcə dumaq oldu bir canda. Al yanağın soldu tamam, alnın qırış oldu tamam. Sən qocaldın, anladım ki müqəssirəm. Son mənzilə əvəz yerə tələsirəm. Anladım ki, mənsiz sənin yaşamağa çatmaz gücün. İndi ana yaşayıram günahımı yumaq üçün. Təbiətin çarxı dönməz bu çizilir bir tərciyə. Mən loğmanı kəmalımla ötəmliyim axıniyə. Qara günün ağ günü var, yanağımda lalə əsar. Ağ saçları qaraldaram, çıx elərəm. Xəstə canı çağaldaram, çağ elərəm. Alnındakı qırışları yox elərəm. Mən ayıqam, mən sayıqam, çala bilməz ilan məni. Yaşadacaq laylan məni. Əvəzsiz dünyam mənim, anam mənim, anam mənim, anam mənim, anam mənim. Əziz Azar Fredim ailəsinin sevimli dinləyiciləri, sizdən xahiş edirəm və belə şeiri yayımlan və axıra qədər dinləməyə hövsələniz çatsın, mənim əzizlərim. Anadan qüdrətli varlıq mı var? Allah Cəfər Cabbarlıya yəqən rəhmət eləsin, yeri behişdə olsun. Ana, bu adın qarşısında dayanıb bul tək. Daim səcdədə olmaq mənə fəxarətdir. Onun əli ilə bəla bəhrinə yuvarlansam, elə zənn edərəm, doğrudan da cənnətdir. İndi, əlbəttə, şahid yaranmaq çox ilahi sirdir, mənim əzizlərim. Axı, Peyğəmbər, sonuncu Peyğəmbərimiz Məhəmməd Salavatullah mübarək Peyğəmbərimiz 632-ci ildə milad tarixi ilə dünyadan köçübdür. Ondan sonra dünyaya peyğəmbər gəlməyib, şairlər gəlir. Amma indi getdikcə şairlər də tükənmək üzrədir. Bunu bilmək lazımdır. Bunu bilmək lazımdır. Bu qiyamətin ən böyük əlamətlərindən biridir. Peyğəmbərimiz əbəs yerə demir ki, peyğəmbərlərdən sonra şairlər gəlir. Yəni, bununla demək istəyir ki, nə hökumdarlar, nə siyasi xadimlər, nə çərkərdələr, nə qüdrətli alimlərə Tanrının sirləri gəlmir, ancaq şairlərə gəlir. O da düzdür, onlara peyğəmbərlər kimi mütəmadi gəlmir. Qurani Kərimimiz kimi, yaxud İncil kimi, yaxud Zabur, yaxud Tövrat, yaxud Fürqan, yaxud İbrahimə nəql olunan kitablar kimi orada səhvsiz və xətasız ola bilər ki, şairlərin əsərləri planlarında da müəyyən həmişə onlara mütəmadi gəlmir ki, amma ara sıra gəlir. Məsələn, dünyanın bugünkü dövründə
Mən yenə də dedim, dünya sirlərinə indi çox elə başımı qatmayacağım. Anama yazdığım şeyleri və bir də anamla səmimi söhbətlərimi eləyəcəm. O gəlsin də başqalarına. Başqalarına gəlsin belə fikirlərdə. Mənim dediyim bu fikir necə fikirdir? Dünyanın siyasi mərkəzi Londondan Təbrizə dəyişir. Asan deyil. Amma gör Oğuz türkləri və ümumiyyətlə dünya türkləri nə qədər baş işləməlidir ki, dünyanın siyasi mərkəzi Təbrizə dəyişsin ki, Turan fantaz olaraq qalmasın. Turan bir çəkləşsin. Bəli, Turana gedən yol Təbrizdən keçir. Mənim əzizlərim. İndi isə mən yenə də anama gənclik illərində yazdığım bir şeiri diqqətinizə çatdırmaq istəyirəm. Deyirəm, anadan kişi doğulur. Təbiblər təbibim, doğmanım ana. Min dərdimə min bir dərmanım ana. Dünyada sonuncu gümanım ana. Oğluna bəllisən körpəliyindən. Ölüncə üzmərəm əl ətəyindən. Atamın təmkini büqarı oldun. Həyalı, vəfalı, dildarı oldun. Beş doğma bacımın baharı oldun. Həzz aldın beş dəstə gül çiçəyindən. Xoşbəxtsən beş qızın gələcəyindən. Mən şair doğuldum anadan ana. Yoruldu varlığım mənadan ana. Dad çəkdim vəfasız sonadan ana. Elə ki qəddimi məhəbbət əydi. Söylədin oğluma yaman göz dəydi. Könlümdə gizlincə sözüm yar oldu. Mən dəh çəkdim, sənin başın qar oldu. Bu sirrin Allaha aşkar oldu. O başdan indikcə çay qırağına, bildi ki dözməzsən oğul dağına. Ayrıldım o eşqi hərcədən ana, yar deyil mar olan kürcədən ana. Yaşadım ömrümü təzədən ana. Saf südün, ilhamın qaynar təbimdir. İndi sənət mülkü sənin mənimdir. İlhamın gör necə şuxluq eləyir. O alıb püskürür, o qor eləyir. Bütün analara ağ gün diləyir. Hər ana can bilir öz uşağını. Heç ana görməsin övlad dağını. Neçə nadan tələ qurur qəstümə, neçə soyuq söz tələsir içdimə, ilk bahar mehidə ətir içdimə. Dostlarım qəlbimin qururu olur, kişilər anadan kişi doğulur, şairlər anadan şair doğulur. Mənim əziz anam, yerin behişt olsun, indi isə sən dünyadan köçəndən sonra sənə yazdığım bu şiirimi oxumaq istəyirəm. Deyirəm, qeyfdən nur kimi çağlayan anam, onurlu qəbrinə qurban olum mən, ərci məhvərində saxlayan anam, təhrinə, töhrünə qurban olum mən. Hamı getsə, sən getməzdin əksimə, sevinçdən sığmazdı qəlbim köksümə. Sənsiz qara bəxtim küb tilsimə, cəbrinə dövrünə qurban olum mən. Saysız ilmələrdən incə nəxş etdin, sən məni cahana şair bəxş etdin. Haqqın dərgahına üzü ağz etdin, zənninə, səbrinə qurban olum mən. İndi kimsəsizəm dərddi vətəndə, elə özü boyda dərddi vətəndə. Cəhənnəm odunda yanıram mən də, o behişt ətrinə qurban olum mən. Dostlar da üzünü çevirib məndən, çevirib sözünü çevirib məndən. Dünyada hamdan indi qərib mən, hilal ay bədrinə qurban olum mən. Sənsiz, əziz atam, yetim qalıbdı.
ile bil dünyada hiç kim kalıptı. Qəbrin səmtə bir cığır da çalıbdı. İşkinə, qədrinə qurban olum mən. Gözlərin qəməyə dirənən zaman. İçinə can dedi cana Azərbaycan. Şəhadət gətirib tapşıranda can. İmanlı sətrinə qurban olum mən. Fəzailəm, qənimimə qənimsən. Toy düğünüm, ebedi ağ günüm sen. Bu dünyamda, o dünyamda benim sen. Tükenmez hatrine kurban olum ben. Bu ülvi şehidine kurban olum ben. Bu ülvi şehidine kurban olum ben. Benim azizlerim, elbette şiiriyet, İlahi qüdrət, ilahi fitrət deməkdir. Şairlər özü istəsələr, ilk dəfə qələm alanda əllərini yandırarlar. İlk dəfə şiir deyəndə dillərini yandırarlar. Bu çox əcablıdır. Bu sizə qəribə gələ bilər. Amma Quranda ayə var ki, Allah Quranı dağa, daşa, planlara hamısına vermək istədi, amma heç onlar götürmədi. Amma insan götürdü. Gör, biz insanlar Allahın necə əziz, necə sevimli bəndələri, şairi, əfsus ki, insan olmayan, iblis şeytan övladları, zındıq balaları, hansı ki, hər kəsin zatında varsa şərarət küfrü, islahəti ilm ilə müsəlman olmaz deyən, Böyük Füzulünün dediği insanlar, şairlere de qənim kəsilir, dahi rəssamlara da qənim kəsilir. Ve düşünün, Michelangelo kimi nəhəng bir böyük heykəltaraş, mimar, şair, büyük də çalan, musiqi şunas, kim, gözəl dindar insanın heykəlini yaradan böyük qüdrət sahibi, Öz ömrünə belə qiymətlidir. Mənim mükafatlarım, mənim əzablarımdır. Bəli, amma dünyada belə insanlar söz keçirmir mənim əzizlərim. Və mən indi də yenə söhbətin bir qədər istiqamətini dəyişim. Atam haqqında danışım. Atama ait yazdığım şeylerden atam rahmete gidenden sonra onu deyim ki benim atam hayatta riyallığı seven bir insan olsa da çok derin ixtisasca agronom eyni zamanda dərcilik peşesine yiyelenen kamil bir dərcidir hem de güzel bağvan idi atama yazdığım şiirin birinde deyirəm ki Bir cənnətdir saldığı bağ. Həqiqətən atamın saldığı bağ Gəncəbasarda birinci bağ sayılırdı. Demək olar ki, Gəncəbasar zonasında, yəni ki, Allah üçün Arifə rəhmət eləsin, deyirdi ki, həmşə Nevlağı keçib Gəncəyə doğru istiqamət alandı, deyirdi ki, xoş gördüksən Azərbaycan. İndi atamın Gəncədə də dostları vardı, Nevlağda da dostları var idi. Onlar Eyni zamanda Kəmsabat rəhmətli evlatdan idi, Gəncədə olurdu. Atamla çox yaxın münasibətləri var idi. Atamın bolnisi də bütün Gürcistanın türk kətlərində çox yaxın dostları vardı. Atamın eyni zamanda gözəl aşıq demək qalfiyyə şalvarlarının kimi gözəl sənətkarı idi. Aşıqlara parı papaqdan tutmuş qalfiyyə şalvarlar içərdi, həm də pulsuz, təmənnatsız eləyərdi. Aşıq dostları vardı. Atam kənddə dərzi kimi məşhur deyildi. Daha doğrusu, heç keş kimi paltar kimidir. Bir öz aləmində tikirdi, bir də ki, ən yaxın dostlarına tikirdi. Gənclik illərində, 40 yaşından sonra ayağında sayandı, ancaq müəyyən işlər, müəyyən vaxtlarda, çox az hallarda dərziliyə vaxt təsir edirdi. Çünki atamın
qan tədqiqi işləyirdi. Atam əsasən arı saxlamaqla yaxşı bal maşın, bal çəkən maşının var idi. Yaxşı 150-160 qoşa yeşikdən barı saxlayardı. Sonra bir də ki, meyvəçiliyə gözəl alma, armuz sortlar yaradardı. Şimdi deyirəm də, Gəncəbasar zonasında elə meyvə sortu yox ki, bizim bağımızda olmasın indi. O, həmin bağdan nəm nişan qalmayıbdı. Belə ki, əlbəttə, ağaçların bərqləri qalıbdı. Amma ki, demək olar ki, maraqlı budur ki, bizim bağımızda ən birinci olan ağaç hələ qalır. Demək, ən əvvəl bizim kəndimiz meşə olub orada. Deyirlər ki, ayarımız ağacı 50-60 il yaşayır. Bəhmətli babam deyirdi ki, mən kəndə ələndə bu yeri tutanda hansı ki bu armud ağacı ilə beri idi. Babam həmin ilə o səviyyədə o armud ağacı qoydu. Mən də bu yayda girəndə baxdım həmin armuda babamın sözünü xatırladım. Rəhmətli yatam da maddiyyət oğul. Bu armud çox üzüdü. Məni də yola salacaq. Bəlkə səni də yola salacaq. Hələ çox davam eləyəcək. Doğrudan da tək o armud dəyişmir. Amma qalan ağaçlar zamanın hərbə zorbalarda davam gətirmir. Hənəcə atama deyirəm də belə riyallıqları sevsə də atam çox dinə bağlı adam idi. Bütün dini kitabları oxuyurdu və dərindən təhlil eləyirdi. Atamın elə eyni zamanda, sonuncu dəfə insult olanda Quranın mütaliyyəsində idi. Çək eləmirəm ki, 75-ci ayə Qiyamət surəsini oxuyan yerdə atam insult olmuşdu və bununla da sonuncu oxuduğu kitab atamın Quran oldu və mən atama yazdığım həmin qəzəli indi Əziz Azərfredum ailəsinin dinləyicilərinin diqqətinə çatdırdım. Atam İsmail Hümbət Böyükçü Quran-ı Kərimi oxuyaraq xalqın dərgahına qovuşdu. Sən köçəndən bu fənada arxasızam, əziz atam. Sənin kamil ömrümü mən gərək yazam, əziz atam. Sənə doğru can atıram, fəqət sənə yetməyirəm. Yazı yazam, belə yazı, necə qozam, əziz atam. Ərşi gürşü titrədirəm, Allah verən fitrətimlə. Nə yazıqam, atasızam, anasızam, əziz atam. Sizdən sonra yaradanın ən sevimli bəndəsiyəm. Qeyrətimdir, namusumdur, məhsum cəzal, əziz atam. Dünya varı yığmaq üçün işləmir beynim şükür. Al günəşəm, hilal ayam, bahar yazam, əziz atam. Sən bir ümman, mən bir damla, səni necə vəs veriyim? Sən türk azər, mənsə tənha türk oğuzam, əziz atam. Qeyri türklər türk oğuzu anlamayır axı nə üçün? Taliyim mi nəs gətirib bu müqəzam, əziz atam? Türk bəşərin əcdadıdır, nə ingilis, nə fransız, Yapondan da, almandan da qüsursuzam, əziz atam. Qızıl gül tək ürəyim var, behiştən də ətirlidir. Gülüstan-ı rəmdədir, yerim təzam, əziz atam. Məndə Yusif gözəlliyi, məndə İsa nəfəsi var. Süleymandan hökmü güclü, ömrü azam, əziz atam. İbrahim də, İsmail də, mən istəyən peyğəmbərlər. Məhəmməd, əmbiya tək, xoşavazam, əziz atam. Qoy kör olsun o gözlər ki, istəməyir birliyimi. Vətənimdə gülməz çökən dan ulduzam, əziz atam. Mayan halal, südüm halal, halallığın cəmiydin. Mayan halal, südüm halal, halallığın cəmiydin. Sabalanın şah dağınam, kür arazam, əziz atam. Məndə mənim, sən olumsan, sənə mənim canım qurban. Vətən kəma yetməyincə bimrazam, əziz atam. Təbrizimi paytaxt seçib, olsam bütöv Azərbaycan. Qəbrim üstə can da versəm, kefi sazam, əziz atam. Təzailin, fərdin ilə turanını quranındır. Quran ilə sinə dəftər təntarazam, əziz atam. Təzailin, Fəzlin ilə turanını suranındır, Quran ilə sinə dəftər, təntərazam, əziz atam. Əlbəttə, turan xəyal deyil, turanda da, turan sözünün özündə
Bax, bu bənövşənin ətri var. Düzdür, mənim sevdiyim güllərdən biri də yasəməndir. Amma yasəməndə nəsə bir kədər var. Bənövşədə həya, ismət, həlimlik, gözəl ətir və eyni zamanda behiştin ətri var. Turandan da bənövşənin ətri gəlir. Turanda ən böyük güc, ən böyük ədalət var. İbrahim Peyğəmbərin dövründə mənim əzizlərim müşkü əmdər ətri var deyir İbrahimin kitabında. Bunu niyə biz düşünməyək? Bunu niyə tapmayaq? Mən bu haqda əsər yazmışam əzizlərim. Mən İbrahim Peyğəmbərə həsr eləmiş əsər yazmışam. Bunun çox hissəsini çıxartmışam. Amma bir yerində hələ dayanmışam. Böyük yaradan əlbəttə o qədər əziyyət çəkib Turan epopeyasını yaratmaqda mənə təb verib, amma əsas yerdə dayandırır məni hələ. Hələ bəşəriyyətin hərəkətindən görünür böyük yaradan qəti fikrini bəşəriyyətə axı o faili muxtar yaradı, bu azad yaradı. Bəşəriyyət ona doğru onu tanrısına sığınırmı südürəkdən? Bəşəriyyətdə iblisliyimi, əcinnəliyimi, küfürmü çıxıyan eləyəcək? Yoxsa o haqqın dərgahına doğru, o karvan yoluna doğru sid qürəkdən axın eləyəcək? Biz niyə karvan yoluna baxanda könlümüz çox açılır? Olduqca açılır. Olduqca biz çiçəklənirik. Biz demək olar ki, sanki özümüzü bütünlüklə behişdə hiss eləyirik. Karvan yolundakı sir nə də var? Əzizim, günəş və kainatda günəş hara gedir, hansı sürətlə gedir? Və karvan yolunun yanından necə böyük məharət və lütlə gedir? Günəş öz enerjisini yerə necə ötürür? Bunu anlamaq lazımdır. Mən bunların hamısını bir əsərdə açıram. Amma necə əziz atam andıqca, xatırladıqca onun dahi duhası mənim beynimin qatlarına gəlir və mən daha gözəl fikirlər söyləyirəm sizlərə, mənim əzizim. Amma bugün atamın deyil, mən əziz anamın 95 il dönümünü qeyd edirəm. Əlbəttə mənimə tali 3-cü sinifdən sonra oxumağa imkan vermədi. Anam ancaq yazıb pozmağı öyrəndə, anam çox gözəl şeirlər bilirdi. Oğul Yusif qayıdıb gələndə dərsdən, xəbər alma məni heç kəsdən, hərdən bir qəbrim üstə səsdən, bil ki o yerdə yanış deyəm mən. Səməd Vurğunlu şeirində deyərdi, dünya şeirində deyərdi, anam. Göz aldadan büsü kimi, cəhlal axar asta asta, cəhda mələr quzu kimi, ürək yaxar asta asta, nə bir toya, nə bir yasa, istəməz ki, ayaq basa, adam yürüb, evdə yansa, durub baxar asta asta, o mərd olar yaxşı vaxta, çox danışar hünər haqda, çətin işdə bərçəyəxda, tez çıxar asta asta, tilsimlidir o qəhrəman qan da axmaz yarasından, odun suyun arasından üzə çıxar asta asta. Belə şeylər deyirdi. Anam çox əli canab insanı idi. Anam doğrudan da çox xeyrxah idi. Nə qədər yetimlik, nə qədər çətinlik görsə də, bəzən günlərlə az qalsa da, anam danışırdı ki, məsələn, yadıma gəlir. Qardaşım Məsim daim tutulanda, anam onun dalına Gədəbəyə gedəndə öydə kim var idi, heç kimsəsi yox idi. Hər hansı nəyimi quzumu aparıb zəyən bazarında satarmış, tüyox düzəmi satarmış, amma daimi çətinlik çəkməyə qoymazmış, nələr çəkdiklərindən danışırdı. Belə yoxsulluğu, çətinlikləri çəksə də anam, demək olar ki, kənddə hər hansı bir çətin vəziyyətə düşən adam olsaydı, anam ona baş çəkərdi, yadıma gəlir. Bizim kəndimizə demək olar ki, Zirəddin adında bir palancı gəlmişdi. Onun arvadının adı Qətibi idi, Münəvvər idi, qızının adı Qətibi idi. Demək, anam həmişə ona gedər, baş çəkərdi, yemək aparardı onlara. Onlar sən demə, sonra babama danışmışdı o Zirəddin ki, onlar Şamaxı Şirvanşahların Manucəhrin nəslindən imiş. Sovet dövründə oradan baş götürüb qatmışdı, onu KKB izləyirdi. Kənd-kənd, bölgü-bölgü gəlib bizim kəndə çatmışdı. O palançılıq edirdi. Hərdən də
güzel kalançıydı. İşi olmayan da ona buna yer etirdi. Eyni zamanda kürettirirdi. Taş yarırdı. Çok çetin işler görürdü. Elə axırda da başkası gelip küre yeri kazandı. Külüyle daşa ilişmişdi. Ürəyi partlayıb ölmüşdü. Yani anam çok merhametli adamıydı. Mən bu hafta danışmışam. Ama yani için anamın onlara yaxud da kendimizde indi adını çəkmirəm. Artık ölüb gediblər. O günleri hatırlamıram. Həmin arvat dəli olmuşdu. Oğlu ona bak çəkmirdi. Anam ona gedirdi. Həmin onda mən deyirəm indi ona adi iki şehirden anamın məsələn elədiyi yaxşılıkları mən orada dilə almışam. Deyirəm ki anam adda bir dünyam var. Üz gözündən nur ələnən. Yanağında lalə bitən, gözü haqdan sürmələnən. Qarşında gözəlliyə heyran-heyran diz çöktürən. Yaxşı-yaxşı insanlara saf rəkdən könül verən. Yadındadır kəndimizdə bir atılmış qar vardı. Oğlu qızı uzaqdaydı, qarı yalqız yaşayardı. Bunanikör övladların o dərdindən dəli oldu. Havalanan qarının sahayinə tək anam qaldı. Ona xörək hazırlayıb aparardı evlərinə. Bu savabdır, anla oğlum, söyləyərdi anam mənə. Mən görmüşəm nə zillətlə o böyüdü qızı oğlu. Laf qız olsun yad evində bəs oğlunun yox mu ağlı? Anasını təkdəm altda qoyub getmiş o bimürvət. Bilay oğul bu dünyada bir anadır sonsuz sərbət. Bir anadır istəməyən övladına yaman günü. Oxşamalar deyə deyə əzizlərdi anam məni. Mən də səni lalələrlə böyütmüşəm əziz oğlum. Sənsən mənim canda canım yaşananım şum ağlım. Bizə sənin gözlərinlə bu dünyaya baxıram mən. Sən qəmlənsən öz qəlbimi yandırıram, yaxıram mən. İndi bil ki, o qarı da öz oğluna can qıyardı. O şəhərə hər gedəndə işin için ağlayardı. Dalışınca su səpərdi, yollarına göz çıxardı. O oğluna ata yurtda toy çaldırmaq istəyərdi. O ananı saya çalıb, o ananı düşünmədi. O müqəddəs mərd varlığın ayağına döşənmədi. O bilmədi, hər ay ana 100 manatı hardan alır. Hər sovqatı nə istəklə, nə arzuyla yola salır. Əfəl oğul gedib düşdü bir şəhərli qız toruna. Yazıq ana, çıxdı yaddan, canan verdi ağıl ona. Qız da nə qız, sanki sürtüb çaratmışdı daş başını. Ciyər deyib piyliyirdi bir qeyrətin boş başını. Ciyərini dəyişməkdir xanımının iddiası. Xanımsa kim görsəydi kəsilərdi iştahası. O deyirdi, görürsənmi, səni öpüb oxşuyuram. Ana adı çəksən burdan səni evdən boşlayaram. Sən şəhərli olanacan ehinə qədər dərd çəkərəm. Heç bilmirəm səni necə şəhər üstə rəndələrəm. Ac qarına yola saldım kənddən gələn qonağımı. Qohumların gördüm necə evdən kəstim ayağını. Gördüm hamısı əl ətəkdən uzun gəlib ağlaşırlar. Yağış yuyub, gün yandırıb, qıtlıq deyib ağlaşırlar. Anladım ki, bunlar məni hərfləmək istəyirlər. Çor çovqatı nağdırıyıb, misyalıyıb, nağdı yemək istəyirlər. Bir çay üstüm, boz bulanlıq. Yaxantı da olmaz elə. O gedən də onlar gedən qayıtmayıb bir kəsələ. Ciyər məni elə bilmək çox xəsisəm, çox xəbisəm. Məni əziz tutanlara, əzizdən də mən əzizəm. Bacın bir vaxt meyvə ilə, kərcəmdə ilə gəldi bizə. Yadına sal, nələr nələr düşməmişdim sülfəmizə. Çay pürrəngi, gəl məni gör, dərdimdən öl demədim mi? İki katlı verib ona ye cana gəl demədim mi? İriyənməsəm görkəmindən laf yanında yer salıram. O da gedib daha gəlmir, təkcə buna mat qalıram. Əziz anam, sən ki dedin, ged oğlunu şəhərdə tap. De ki, anam dəst çəkməkdən dəli olub çəkir əzab. Gəlib tapdım onanı kör nadürüstü bildim nə var. Eləsinə ucaq olan ana səmtə üzmü tutar. Və eşitdi tək qalmaqdan dəli olub qaynanası. Söylədi ki, bunun mənə bir dəxli yox, ay qadası. Dəli olub gözüm aydın, nə çox dağdaş dəlixana. Ölsə belə bircə qurtum su vermərəm burada ona. Qanamadım madmazeli. Ərciyəzi ölü olmuş. Bir qeyrəti oğlu sayan qarı haqlı dəli olmuş. Anamadda bir dünyam var, üz gözündən nur ələnən. Yanağımda lalə
bitən, gözü haqdan sürmələnən, hanı elə bir alilik gəlib ona tay dayana, bu istər ki, günəş kimi cücələri ay dayana, əziz anam, toqlayanmaz tanıdığın şəhər məni, bir oğlunam ala bilməz gəlsə cümlə bəşər məni, sən canımsan, sən ruhumsan, sən ruhumun ışığısan, əziz anam, sən xalqımın baş əyliyi, şad dağısan, əziz anam, səninkidir qor əliyi, qot sürəm bu ilham da, saf südümün fitrəti var, hər sözümdə, hər misramda, yapışmışam ətəyindən o əvvəlki körpən kimi, yaşayıram öz ömrümü bir müqəddəs kölcən kimi. Bəli, əzizlərim, mən anamı belə sevmişəm və belə də sevməkdə davam edirəm. Düzdür, artıq ömrümün son 21 ilini anamsız, anam köçüb dünyadan, anasız dünyada yaşayıram. Amma mənim üçün fərqi yoxdur. Anam yenə də mənimlədir. Yenə də anamla dərdləşirəm. Deyirəm, bir ana yaşardı. Oğlu bir yana, qızı bir yana. Ölüm yatağında, balasız ana. Ömrümdə ilk dəfə ölümə güləydim. Nanikör övladı gülləliyəydim. Mən nanikör övladları bağışlaya bilmərəm. Əlbəttə ona görə bağışlaya bilmərəm ki, onları heç Allah da bağışlamır. Elə dünyamızın bu günə düşməyinin də səbəbi övladların öz analarından və atalarından üz döndərmələridir. Deyirəm ki, mən həmişə hər halda anamla dərdləşirəm və anamla məsləhətləşirəm. Anamın atam kimi analiz sintez edirəm. Amma ən həyanım, poetik həyanım anamdır. Anam axı, anamın mənim əzizlərim, mənim anamın babası İsmail ağa Nakəm şair olub, cəmi 37 il yaşayıb. Anamın atası Məstər ağa yeganə olub. Ondan sonra demək olar ki, anamın nənəsi Müsəbəyin nənə tez ölübdür. Məstər ağadan sonra demək onun uşağı olmayıb və atası İsmail ağa Nakəm də evlənməyib. Yetər nənəm mən balanda, uşaq olanda hələ sağ idi. Yetər nənəm anamın ana nənəsi idi. Deyirdi ki, İsmail ağa olanda ağ buluddan şırrama yağış yağıb. İn zaman öləndə də elə olub. Anam mənə deyirdi ki, oğlum, sən mənim babam İsmail ağa Nakəmə bənzədin. Sən dünyaya gələndə də elə olub. Sən dünyaya gələndə ağ buluddan yağış yağdı. Eyni zamanda mən xatırlayıram, anam 2003-cü ildə iyun ayının 12-sində rəhmətə gedəndə göydə bulud ağ idi. Mən anama sistem eləmişdim, ilətmişdim. Bir də gördüm ki, artıq sistem dayandı, damcı dayandı, getmədi. Başa düşdüm ki, artıq anamın damarında qan dondu. Və bacılarıma dedim, anam qutardı. Və həmin anda bacılarım hönkürdü, səs ətrafa yayıldı. Bir 3-5 dəqiqə keçəndən, 5-10 dəqiqə keçəndən sonra anam əllərini qaldırdı, salavat çevirdi. Mən də deyirəm ki, Şinə can dedi, can Azərbaycan, şəhadət gətirib tapşıranda can imanını sətrinə qurban olum mən. Gözlərin qəməyə dirənən zaman, Şinə can dedi, can Azərbaycan, salavat gətirib tapşıranda can imanını sətrinə qurban olum mən. Mən onu öz gözümlə gördüyümü qələmə çəkdim. İndi anam da, mən elə həmin anda mən eşiyə çıxdım, artıq bacılarının yanında və digər adamların yanında çıxıb eşdə hönkürdüm və onda bir də gördüm ki, göydə bulut var, dümmaq buluduydu. Və eyni zamanda göy guruldamadı. Bir şırrama yağış yağdı. Rəhmətli Ələkbər dayımdı, onda birdiydi, həyətliydi. Həyətdə bacada hərrənirdi. Dedi, İsmail ağan Akamda da belə olmuşdu, anası öləndə də belə olmuşdu. Bunu nəsilliklə danışırlar. Yəni, bu bir möcü idi mənim əzizlərim. İndi mən anamın ruhuna deyirəm ki, mədə başımıza torba olmasa, geyim keçim belə zorba olmasa, insanın qabağında durmaq mı olardı?
İnsanın kəlayını qırmaq mı olardı? İnsan da dizin dizin sürünərdi mi? İnsan necə əzəmətli görünərdi mi? Nə acığın, nə pozğun tapılardı? Nə qeyrət tapdalanar, nə namus satılardı? Yoxsuluna ölü dedik, yana yana, ayana. Varısına bəli dedik, dona dona, ayana. Yoxsulunda imanı yox dünyanın. Varısında amanı yox dünyanın. Üzümü kimə tutum, kimə kimə ayana. Dərdimi kimə deyim, kimə kimə ayana. Desəm də xeyir yoxdur. Deyəcək ya dəli, ya demagoqdur. Anıma yazdığım başqa bir şeirim var. Bu şeirim də artıq dünyada dövrü dəyişməsiydi də. Əlbəttə, müdürlərin bir sözü var. Deyir, insan ata anasından çox öz dövrünün övladıdır. Doğrudan da atanın, ananın bizim varlığımızda olduqca böyük rolu var. İndi məsələn götürək. İndiki uşaqlarla bizim uşaqlıq dövrümüz deyin ola bilməz ki, bizim dövrümüzdə kompüter vardı, internet var idi. Bizim yadıma gəlir, əmlərim həkim idi. Atam kənddən gəlirdi, Gədəbəydən əmlərimlə danışmaq üçün də hərdən məni daparırdı. Səhərdən axşamatan telefon olan yerdə zad eləyirdi, əziyyət çəkirdi. Qışın qarında, yazın yağışında, hər nədə dururduq, nə çətinliklərlə. Axşama bəzən də danışmaq heç mümkün olmurdu, alınmırdı. Amma indi dur burdan Amerika ilə danış, Hindistanla danış, Japonya ilə danış, Danedi ilə danış, ürəyin harı ilə işləyir, onunla danış. Bu dövrün fərqləri var. Amma ki, ortada ona mütənasib, bəzi dəyişiklər mütənasib gedə bilmədiyinə görə nizam intizam pozulur. İndi həmin o dövrü, bu sovet dövrü gedib, bu dövrü gələndə ortadakı qarışıqlıq, şəhərin də etib batması, nəzarətdən qalınması, kağız tapanda qələm tapmaması, qələm tapanda kağız tapmaması. Onda da mənim şeirlərim adətən mənim poeziyamda böyük bir hissə anama aiddir. Anamla danışıram, anamla Sahib Təbrizinin bir sözü var. Ona sual verirlər ki, dövrünün adamları, sən necə qüdrətli şair oldun? Deyir, mən kənddən gəldiyimə görə şair oldum. Əlbəttə, deyir, şairlik söz yox, Allah vergisidir. Amma bundan başqa da deyir, sən kənddən şəhərə gəlmişəm, çoxlu çətinliklərlə üzləşirəm. Həmişə həmin çətinliyə cavab axtararsan, o cavabım da dönüb bir şeir olur. Mənim də bu mənada anamla dərdləşirəm, anam mənim üçün həyatda ən əziz adamdır. Bayaqlar dediyim kimi, bu nəsildə şairlik mənə fitrətən verilib və mən də anamla danışıram, onunla da şeir olur. Deyirəm ki, bu şairlik nə yamanmış, yaman ana, yaman ana. Niyə məni şair doldun, aman ana, aman ana? Olmazdı mı kövrək balan, böyüdükcə təndə ana? Xəmrimi göydaşdan səhv yuğraydın səndə ana? Biraz bağrı daş doğaydın, biraz yekə baş doğaydın. Bu taleyi bəd gətirən, dərd üstündən dərd gətirən, paralanmış, yaralanmış bir millətin, altı xəzinə, üçlü cənnət məmləkətin, bir şairi doğmuydun, doğmuşdunsa baxmıydın, bələkdəcə boğaydın kaş. Məni şair deyil, ana, qaraca daş doğaydın kaş. Gəl ağlama, gəl sızlama, fəryadıma naləmə sən. Məni elə bunun üçün şair doğdun naləmə sən. Canım ana, gözüm ana, nə sərt olub üzüm ana. Görüşünə gələnmirəm, dözürəm mən. Şikəstəm mi, çolağam mı, taleyimdən küsürəm mən. Gözlərim dönən qana, vətənim qan qoxurana. İndi dünya qan qoxurana, çarə nədir ona? Bax, oğlum, indi də bu haqda düşünür mənim əziz anam. Mənim ruhum, rəvanım, mənim hər iki dünyada canım. Vətənim qan qoxurana, yaşamaqdan doydum cana. Ölüm məndən qorxurana, qorxmasaydı alçaq ölüm, məni çoxdan aparardı. Qoy ağlayım zülüm zülüm, mənim gözəl dünyam vardı, ləkəsizdi, tərtəmizdi, adın qədər o əzizdi. Onu da bəd gələn zaman mənə çox görür ayana. Siyasətdən danışırlar, gedirəm sahansı yana.
Gətirdən yox yurdu ərə. Bu milləti innən belə siyasətlə böyüdürlər. Siyasətlə keydirlər. Siyasətlə yedirirlər. Siyasətlə dedirirlər. Kimlər, kimlər? Bəllidir kimlər. Demişəm, danışmayacağım. Coşun meydan suluyurlar. Şairi də doluyurlar. Bu şairlik nə yamanmış yaman ana, yaman ana. Niyə məni şair doğdun, aman ana, aman ana. Ona qurban olasıyam, elə şair qalasıyam. Mən anamın əbədilik, əziz şair balasıyam. Mən anamın əbədilik, əziz şair balasıyam. Əlbəttə, mən həyatda yaxşılıq üçün doğulmuşam. Əgər mənim, deyirəm ki, sükutdan göyərmiş, şam ağacıyam. Könlü səxavətli dili acıyam. İndi doğrudur, mənim acı dilim olsa da, mən göyəm, həyatam, yaşıllığım. Mən yaxşı niyyətlə deyirəm. Bir Allaha xatir bunu deyirəm. Yoxsa, əgər bu günü qanunlara acı söz belə təsir eləmirsə, sözü hansı formada deyim? Axı, hansı dildə deyim? Hansı dildə deyim? Sözümdə söz dili var da, Tanrı dili var. Quran qədər, İncil qədər, Tövrat qədər, Zabur qədər, İbrahimə gələn kitab qədər, müqəddəs kitablar varmı? Orada da haqqa haq deyiblər də. Deyir də, qiyamətdə əzələlər içində ən çox əzab çəkəni dil olacaq. Dilini dəyişirlər, dilini yastırırlar, mastırırlar, nə bilim nələr eləyirlər. Ölüb yerə girmişlər, sözü söz mərtəbəsindən indirən nanədüblər. Nə qədər alçaqlıqlara yol atırlar. Mən nə edirəm ki? Mən yazıq sabir deyir, hələ deyir gördüklərimin 14-də birini yazmıram. Eyəcək, mən ki, ədə haq yoldan azmıram deyir. Şairəm, çünki vəzifəm budur, əşər yazım. Gördüyüm nükübədə iləyim, isar yazım. Bəs niyə böylə bərəldir sənə, qarı gözünü, yoxsa bu aynədə əyni görürsən özün. Aynanı niyə qırırsan, özünü qır da təpəni vur divara, qoyqan çorulansın ki, axmaq içində əqrəblər oynaşır da. Buna görə insana nə qədər lazımdır yeyib içmək, nə qədər lazımdır? Bu villaları çatdırıb, ondan ötürü insanlığı itirməklə olar mı? Mən deyirəm, ad ləkə götürsə, ləkəsi getməz də. Nə olar ki, ləkəliyirsən, murdarlıyırsan, sənin bu murdarlamağın da ətrafda böyük ağır deformasiyalar verir, cəmiyyətdə sosial fəlakət yaradır, qüsurlu dövr yaradır, çürük tarix yaradır. İnsanlığı bugün mən hər insanlıqla, insanlığın fəryadı, mən insanları anamın ruhundan danışıram. Anam bir oğul, insanlıq ölür. İnsanları insanlığın ölməyinə qarşı müharibəyə qaldır. Gözəlliyə məhəbbət, ehtiram ölür. Əxlaqa, ədəbə qarşı. İnsanları əxlaqsızlığa, ədəbsizliyə qarşı müharibəyə qaldı. Hara gedir bu dünya? İnsanlıq məhv olandan sonra məhv olmuş kıltla, küklüklə, tamam dəhşiləşmiş, o beynindəki düşüncəliyi, ən gözəl nəcib xüsusiyyətləri itirən insanlardan sən gözəl nə cəmiyyət qurmaq istəyərsən? Bugün cəmiyyətini, evini yıxan, eşiğini yıxan, talayan, bütün gözəlliklərini, bütün incəliklərini, bütün nəcibliklərini əlindən alan və hakimiyyətdə olan bu murdar sülalədən sən nə gözləyirsən? Sənə gətirib yaxşı şey verəcək. Ay, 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 ay. Bacardığı odur. Sən niyə gedirsən bunun güdadasına? O nədir? Bir ovuşdan da ovuşdur. Bəşəriyyət niyə başa düşmür ki, demokratiya nə deməkdir? Bu elmi texnikanın inkişafından insan niyə səmərəli istifadə eləməməlidir axı? Əziz ana, mən bunları sənlə danışıram və o dönük insanlara qarşı hələ sənin sağlığında yazdığım bir şeyim var. Mən əlbəttə sənə bəllidir. Mən bunları danışıram, ana. Bunların hərəsi bir şeydir. Əlbəttə, Allah istəsəydi dünyamızı başqa cür yaradardı. İnsanları da başqa cür yaradardı. Məni də bəlkə qardaşlı yaradardı.
Deyir, qardaşım da dost olsa yaxşıdır. Bəlkə qardaşım da dost olmayacaqdı. Deyir, doğmalarım dost olsa yaxşıdır. Axı doğmalar dost olmur ana, görürsən mi? Övlad da dönük çıxır. O birisi sənin övladların da mənə qarşı dönük çıxır. Mən neyə bilərəm, kömə deyərəm. Onlar həyatdan çox özlərindən qorxur ana. Mənim taliyyimi acıyaraq qormurlar. Mənimsə artıq özümdə deyiləm, mən tanrıdayım ana. Ana, ruhun şad olsun. Məni təkcə sən anlayardın. Sənin kimi dost olmazdı mənə heç kim ana. Atam da reallığı sevirdi o qədər. Səni qədər məni duyub anlamazdı. Çünki məni dünya şahid sən bəxş etmişsən əzizanım. Atamın real fikirləri analiz sintezdə mənim köməyimə çatırsa, məni ancaq şahid kimi duymağa layiq yeganə insan sənsən. Sən yenə də məni duyursan ana. Mən inanıram sənin ruhun mənim ətrafımdadır. Mən buna inanıram. İndi də bu şeirimi oxuyuram sənə əzizanım. Sənin ruhun şad olsun deyə Azərfirə dümaləsinə dinləyirəm. Əzizlərim, bunları yayın, yayımlan. Vallah bunlar ilahi qeybdən gələn gözəl duyğulardır. Deyirəm, qardaşsız yaşam yeydim kaş. Niyə gəlmədin bu dünyaya, qardaş? Niyə qəlbimə qurur, niyə sözümə çökək olmadın? Niyə anamın bətninə düşüb doğulmadın? Bu dünyanı çox arsız mı bildin? Adamlarını etibarsız mı bildin? Gəlmədin, gəlməyə dəyərdi, qardaş. Dünyada iç yüzünü açıb sənə deyərdi, qardaş. Mən də qutarardım məhdud sualların cavabından, tənhalıq əzabından. Hamıya yarışsam da özümə yaraya bilmirəm. Öz xeyrimi, öz şərimi özüm arıya bilmirəm. Yaxşılıq elədiklərim bir-bir minir boynuma. Tən yarım olan yarda gizlənib saharda yaxın gəlmir qoynuma. Dostlarım da işi düşəndə görünür. Köməyə çağıranda xeyli gəndə görünür. Mən onların nəyinə lazımam axı, səni dünyaya gəlməyən ağıllı kənd uşağı. Haqqına haqda tapan da onlar, düşmanlar əlimdə çapan da onlar. Gəl qorxuma qoymaram itirəsən ağılını. Qoymaram oxuyasan Məlik Məmməd nağılını. Görmüşəm onun ağlımızda qardaşı qardaşa düşman eləyirlər. Qardaşı yarandığına peşman eləyirlər. Gəl, yalqızlıqdan qutar məni. Ya da anamın bətninə qaytar məni. Gəl, yalqızlıqdan qutar məni. Ya da anamın bətninə qaytar məni. Əzizlərim, mənim deyəcəklərim sözlər çoxdur. Amma əlbəttə mənim də imkanım olsa, anıma yazdığım epopiyanı da, Turana yazdığım epopiyanı da çıxarda bilərəm. Daha da ruhlanar, daha çox sözlər, çox sözlər sizə yadgar qoya bilərəm. Əziz ana, ruhum şad olsun. Əziz ana, deyəcəyim sözlər çoxdur. Amma yetər. Yetər əziz ana. Əziz qardaşım, qurban. Siz də yıxıdan eləyirəm sizi. Siz Allah mənim günahımı bağışla mənim əziz qardaşım. Ana məhəbbəti məni danışdırır. Anamla söhbət eləyirəm. Qurban qardaş, valla mən belə düşünürəm ki, biz ikiz taliyyəli qardaşlarıq. Nə deyim? O deyir, Köroğlu da var. Köroğlu, Cizroğlu Mustafa bəy də deyir, bir anadan kaş olaydıq, doğmaca qardaş olaydıq. Cizroğlu hay deyəndə haya basır, huy deyəndə huya basır, Köroğlu üç haya basır, Cizroğlu Mustafa bəy. Biz belə qardaşlarıq, biz əqidə qardaşlarıyıq, qardaş. Allah səni var eləsin, Allah səni var eləsin. Nə qədər yuxudan elədim səni, amma qoy, bu da bu söz yadigar qalsın, qurban qardaş. O bir söz dediniz, o mənim tutdu möhkəm, gəl, yalqızlıqdan qutar məni, anamın bətinə qaytar məni. Mənə çox xoş ləzzət elədi və analar haqqında öz ananızın obrazı ilə, ananızın nümunəsində ümumən analığa göstərdiyiniz bu münasibət ki var. Mən özümə borc bildim, daxil olan bu söhbətə sizə təşəkkür edirəm, minnətdarımı bilirəm. Var olun şair, var olun. Sağ ol qardaş. Qurban qardaş, siz fikir verdinizmi? Mən validə anı ilə söhbət eləyəndə doluxsundum, danışamadım. Anam gəldi, laf gözümün önünə durdu. Azərbaycan anası, Azərbaycan qadını yenidən gələcək dünyaya. Çox qürurlu gələcək, güclü gələcək. Azərbaycan tezliklə Təbriz paytaxt eləyəcək. O günü görəcək. Allah səni var eləsin. Var olsun. Bir tutqadı demək olar ki, bilirəm, siz də iş-güc dalından gedirsiniz. Siz davam eləyin, narahat olmayın. Mənim üçün problem yoxdur. Bizdə ara saat 12 yarısı, sizdə gecdir. Hə, elə mi? Olaraq,
Kulaq asırdım, o misra mənə tutdu. Dedim, misrə minnətdarlığımı bildirim. Çox sağ ol, Qurban bəy. Çox sağ olun. Çox sağ ol, qardaş. Allah razı olsun. Sağ ol, Qurban bəy. Doğrudan da Azərbaycanın dəyərli övladları çoxdur. İndi yer kürəsində bizim Oğuz türklərinin sayı 70 milyonu keçibdir. Mən çox ümidliyəm. Belə getdikcə könlümdə sabahımıza inam artır. Artıq Azərbaycanın bir bəlası 40'a yaxın bir müddətdə başımızdan çəkildi getdi. İndi deyirəm ki, silaha sarılaq günü bu günü, düşmanın yuvası uçulsun gərək, Qarabağ düyünü, Araz düyünü Tanrının hökmü də açılsın gərək. İndi Tanrının hökmü ilə Qarabağ düyünü açıldı. Əlbəttə oradakı erməni məsələsini də tamam təmiz həll eləməliyik. Biz bilməliyik ki, Güney Azərbaycanında məsələn, Urmiya gölünün quruması, ətrafdakı duzluq, böyük ərazinin məhv olması, o tərəfdəki Oğuz türklərinin demək Güney Azərbaycanını tərk etməsinə və yaxud da ki, Oğuz türkləri yaşamayan, xüsusilə kürtlərlə daha çox yaşayan yerlərə məskənləşməyinə və itirilməsi də Oğuz türklərinin bir-birindən aralanmasına şərait yaradırlar. Belə bəlalardan xalqımız qurtarmalıdır. Xalqımız sımsıxı bir-birinə can bir qəlbdə birləşməlidir. Əlbəttə, xalqımızın başına faciələr gəlməsinə son qoyulmalıdır. Azərbaycanın taleyini bütünlüklə atalı, analı, babalı, nənəli, cavanını hamımız birlikdə həll eləməliyik. Mənim əzizlərim, mən son dərəcə səbir və təmkinlə deyirəm ki, yaxşılarım can ciyərim pisimdən də keçən deyiləm, vətənimi bir görməsəm bu dünyadan köçən deyiləm. Vətənimizin əfsus ki, çox nanəcib, çox yırtıcı, çox iriyənç tamakkar adamları düşünən başlarını heç olmasa acısız öldürməyə can atırlar. Allah onları lənət eləsin. Qoy vətənimizin imkanını övladları dərindən düşünüb başa düşsünlər ki, bugün hər gəh əvvəl Zeynallılar həbsdə yatırsa, bugün hər hansı, məsələn, nəyə görə bizim ən sevimli, ən istəkli, ən dərin düşüncə və insanlıq sahibi olan mömin qardaşımız, hüquqşünas qardaşımız İlham Aslanoğlu məsələn həbsdə yaşadı. İndi də məhrumiyyətlər və çətinliklər içində əziyyət çəkə. Olmazmı ki, belə oğullara biz həbsiz şərait yaradaq? Mənim əzizlərim, deyək ki, sən bizim üçün sonsuz vergi və sonsuz xəzinəsən. Vətənin hər varı dövləti sənə qurbandır, çünki sənin gözün könlün toxdur. Sən heç bir tamaha, heç bir nəfsə qul olan adam deyilsən, sanki mübarək Peyğəmbərimizə gələn Günəş Şurəsinin 9-cu ayəsində nəfsini təmizləyənlər yalnız nicat tapır ayəsi İlham Aslanoğlu kimi bir nur təbiətli, gözəl insanlara həsr olunub. Mən İlham qardaşımla söhbət elədim. Onunla hər anında mənim beynimdə əziz şairimiz, sevimli şairimiz, gözəl şairimiz, yeri behişt olmuş şairimiz, çiğimdə son mənzilə gedən Məmməd Araz'ın bu fikirləri gəlirdi ki, dəli fikirlərim ağlar başımda, Təbriz ağlayırdı dağlar başında. Yəni bizim zalimlar, bizim vandallar, bizim kirpi başdılar belə məhrumiyyətlər yaradaraq Azərbaycanın birləşməyini yubandırırlar. Azərbaycan xalqının faciələr və məşəqqətlər içində yaşamasını yaradırlar. Bu şəraiti, bu günahları bunlar törədirlər. Mənim əzizlərim, mənim millətim, mən sizə deyirəm, ey millətim, ayağa qalxın vətəninizə, vətəninizin maddi və mənəvi sərbətlərinə bütünlükdə sahib olun. Vətənimizin mənəvi sərbətləri nədir mənim əzizlərim? Ba, budur, ba, bu bənövşədir. Budur, görürsünüz, mən gətirmişəm, bundan güc alıram, bunun nətrindən behişdə gedirəm. Və eyni zamanda bənövşədən sonra daha gözəlliklər var. Gör, vətənimizdə nə qədər güllər, çiçəklər var. Gör, nə qədər gözəl quşlar var. Məsələn, əslində, rəhmətli atam deyirdi ki, oğul, qaranquş hansı ölkələrdən gəlsə də vətən Azərbaycandır.
Çünki o gəlir burada balasını çıxardı. Burada balası pərbəriş tapır. Bizim vətənin möcüzədir. Bərdə nə gözəldir, necə qəşəkdir. Yazı da, qışı da güldür, çiçəkdir. İndi onun qəşəkliyinə bir gözəllik də artdı. Validənamız orada məskənləşdi. Vaxt gələcək ora bizim ziyarətgahımız olacaq. Əbədi ziyarətgahımız olacaqdır. Ki xalqımız həmçə oranı bu illər gəlib keçəcək. Azərbaycanın taliyi də güləcək. Dünyanın taliyi durulan vaxtı. Bu çalxalanma biz ağlımızı başımıza tamamıyla top eləyək. Demokratik düşüncənin nə demək olduğunu dərindən anlayaq. Əzizlərim, niyə məhdud bir küncə dalana girib o kör toyuq dimdiyinlə divarı deşmək niyyətinlə diktaturanın ətəyindən yapışaq? Ağlımızı başımıza top eləyək. Qoy bizə paşah olmağa, paşah olmağa yox. Paşah olmağa, paşahlıq, sultanlıq o gözəl bir tür şey deyil. Dünya şah sultan deyil. Onun vaxtı çoxdan keçib gedib. Və bir də ki, o keçmiş öyünəli tarixlərimlə öyünməyək. Sultanlıqda bir 10-15 nəfər adam o boyda nəhəng ölkəni idarə edəcək səviyyədə olmuyor. Onlar ərazini, torpağı gör. O uzun illərdən hansı elmli, qüdrətli insanlar qalıb yadigar. Mənim əzizim. Amma bizim də İngiltərənin parlamenti kimi parlamentimiz olsaydı, bizim də İsaq Newtonlarımız peyda olardı. Bizim də Dreiserlərimiz olardı, bizim də Jack Londonlarımız olardı, bizim də kimlərimiz olardı, daha böyük, bizim də Shakespeare'lərimiz olardı. Düzdür, bizim nizamimiz, süzülümüz falanlarımız var, amma elmin digər sahələrində olmaz. Bizim Michelangelo'muz olmayıb ki, bizim süzülümüz olubdur. Bu da dərddən deyil, çünki süzülü nə deyil? Çalan verdim, rüşvət deyil deyə almadılar. Heç belədim, heç mültəbit olmadılar. Dedilər ki, dedilər, sən, deyil, kişi, sənə, mənə bunun bu evrək dairəsində bir kağızı verən adam möhür putana, Sultan Süleyman birə nə danışırsan? Sultan Süleyman veribdir, onun ətrafındakıları da biz razı salmışıq, bizdən də artıq qalası bir şey yoxdur. Onu biz özümüz hər mürabidədən keçirəm. Deyir, bax, o dünya deyir, onu biz həll eləyərik, sən narahat olma, o dünyadakı əzab əziyyətlə işin olmasın. Bax, bizdə belə din adamları da var, bizdə belə rüşvətlə yaşayan alçaqlar da var. Və bu günün söhbəti deyil, bu o vaxtın söhbətidir. Hansı ki o dövrlərdə də deyirəm də, hansı ki bizdə də hələ bizim parlamentimiz indinin özündə də parlamentdir öyle. Axsaq, maxsaq, maid, saxta, axta, maxta olan şeylərdir mənim əzizlərim. Niyə bunu danışdım mən? Nəsə danışdım? Mən sizi ruhlandırmaq üçün danışdım, yəni ki, xalqımız özündə təpər tapsın, özündə qüvvət tapsın, öz işığında, öz beynində ağıl, işıq, tamamilə elmə biz güc verməliyik. Türkün beynində əlbəttə çox yüksək qabiliyyətlər var, onları üzrə çıxartmalıyıq. Onda biz Londonu, həmin o demokratiyanın, o parlamentin beşiyini biz Təbrizə gətirə bilsək, və eyni zamanda buradakı Güney Azərbaycanında öz parlamentimizə biz gərək pulun çoxunu parlament quruculuğuna xarcayaq. Mənim əzizlərim, parlamentə deməyək ki, elə prezident seçkisinin özünə çoxlu miqdarda harda bacarıqlı adamlar var, qoy döyüşsünlər, qoy bir-birlərinin sözdə, fikirdə min qat arxa dönən eyiblərini açsınlar ki, adam nə haqq göp eləyib basıb bağlayırsan, putana bularsan, ala açıb göndərirəm sana. Bu sən o anın, bu anın yoxdur. Onda xasta biləcək ki, kölcəsindən qorumayacaq, ağciyər olmayacaq. Mədəsi bağırış başına torba olub keçməyəcək. Biləcək ki, bu torpağın bunu hər gün yaşatmağa Allah Taala tərəfindən böyük. Buna mühlet verilir, buna güc qabiliyyət verilir. Bu millət çox əla yaşayır, yaşamaqdan həzz alar. Hətta İbrahimin dövrünü qaytara bilər mənim əzizlərim. Sizə can sağlığı arzulayıram. Hər halda yenə də böyük nizaminin sözündən sözümü tamamlayayım. Allah qoysa sizə indən sonraki qurban qardaşım mənə verdiyi imkandan yararlanıb Ramazan ayının gözəllikləri haqqında danışacağım. Əlbəttə gərək sizin demək olar ki, görüşünüzə xüsusilə hazırlaşam ki, dinimizə möhkəm bağlanmalıyıq. Biz dinimizi işməliyik, çox ruhan durulmalıyıq. Quranda çox böyük şeylər var. Əziz qardaşım Qurban bəy, Nizami Cəncəvinin İskəndərnamə əsərində bir də Quranın Əl-Uca surəsində deyilir ki, İbrahimə nazil olan kitaba and olsun. Onda müşqəmbər ətri var. Nizami Cəncəvi də İskəndərnamədə bu haqda çox geniş danışır. Deyir ki, İbrahimə nazil olan kitab
kitabı müş kör çöplə örtüb batırmaq olmaz. Onun ətri özü gizlənilsə də, ətri yer üzünü hələ də behişdə döndərməkdədir. İndi buna görə, indi bəşər tarixində beyin işlənməlidir. Bu müharibələrin, bu ciddiyyətlərin, dünya müharibəsinin içinə gəlib çatmışıq. Belə qaynar, belə anlaşılmaz, belə nə tər deyim, qansızlıqla, imansızlıqla böyük yaradanın gərək bir seyrətinə səbəb olaq və həmin kitabı üzə çıxardaq. Ondan görünür hansısa o yəcüc məcüc tayfası, Quranda deyilən onlardan istifadə edir öz mənfəətləri üçün. Amma onu biz həqiqətən insanlığın əlinə keçirsək, biz türklər, alicənablar, nəciblər bu gözəlliyi aşkar edib üzə çıxarsaq, onda bu bəşəriyyət üçün böyük xilas yolu olacaqdır. Sənə qurban, gecən xeyrə qalsın. Çox sağ ol, minnətdarımı bildirirəm. Allah sizdən razı olsun. Gecəniz xeyrə qalsın. Xeyrə qalsın, sağ olun, var olun. Allah sizi bu xalqa çox görməsin, dostlar. Mən açıq deyim ki, şairin söhbətindən ləzzət aldım, doymadım. Bayaqdan oturmuşam, qulaq asıram. Mən ümid edirəm ki, gənclər xüsusilə şairin söhbətinə baxıb, valideynə münasibət necə olmalıdır, onu bir daha götürüb eləyəcəklər. Mən şair Fəza Böyükçiyə bir daha Azərbaycan Maliyyəsi adından təşəkkür edirəm bu dəyərli söhbətləri ilə. Bizləri feyzab etdiyinə görə, onun söylədiyi hər bir söz, oxuduğu hər bir şeir, inanın mənə, bizim ədəbiyyatımıza, eləcə də Azərfedin TV-nin ailəsinin tarixinə qızıl hərflərlə yazılacaqdır. Hələlik, Allah şairə can sağlığı versin, biz sizdən ayrılırıq. Ümid edirəm ki, biz hələ şairimizin bundan sonra da çox gözəl, dəyərli söhbətlərinin şahidi olacaq. Sağ olun, sağlıqla qalın.